Azartla oyun olduğu üçün ilişirlər bu oyuna, başlayırlar oynamağa. Bir dəfə vururlar, iki dəfə vururlar. Elə bax olur ki, kim istəyir bulağı kuruqa salmağa, bilə-bilə ucudur ki, işinlikləndirmək üçün. Cibində pulu olmur. Deyir, gəl oynayaq, sabah verərəm. Ucaram ya, udaram da, sabah gəl oynayaq. Neysə, bir də o ailəb görür ki, ucudur da. Evinə eşiğini ucudur, ailəsini ucudur. Elə vaxt olur ki, laf, nə deyim sizə. Heç nə eləyə bilmir. Nə edir? Ya şəhərdən qaçır, çıxır gedir, ya da ki, özünü asır, öldürür. Pis vərdişlər İslam dinində günah adlanır. Quran-ı Kərimdə Bəqərə surəsində ayə var. Orada həm içki, həm qumar eyni zamanda haram buyurulur. Həqiqətən içki, qumar, fal oxları şeytanın əməllərindəndir. Bunlardan çəkinin ki, bəlkə nicat tapasız. Yəni, bu qadağa ayəsidir. Qumara qurşanmağın əsasında əlbəttə ki, nəfs dayanır. Nəfs insanı bir çox başqa pis vərdişlərə də sövq edir. Məsələn, oğurluq və bu kimi digər cinayət əməllərinə səbəb olur. Odur ki, hər bir insan daim nəfslə mübarizəyə can atmalıdır. Allahu akbar, Allahu akbar. İslamda İnsanın nicat tapmasının, saadətə qovuşmasının yeganə yolu insanın öz nəfsi ilə mücadilədə, mübarizədə ona qələbə çalmasıdır. Yəni, İslam Peyğəmbəri də nəfslə mübarizəni mübarizələrin ən böyüyü hesab edir. Quran-ı Kərimdə Şəms surəsində Allah bir neçə şeyə and içdikdən sonra buyurur ki, özünü təmizləyən insanlar nicat tapacaq.